Bir nəfərin tanıyıram, onun övladı fiziki qüsurlu dünyaya gəldi. O belə bir söz dedi. Dedi ki, mən 2 aylıq, 3 aylıq olanda, mən uziyə gedəndə, mən o fikirlə getmişdim ki, bu fiziki qüsurlu olacaq. Deyir, getdim uzidə baxanda, dedi ki, hər şey yaxşıdır, hər şey qaydasındadır, hər şey yerindədir. Axı orada da sümük, onurğa sütunu, əllər, ayaqlar və s. belə görünür. Və deyir, mən oradan, masadan deyir, qalxdım və qalxanda öz-özümə fikirləşdim, beynimə bir informasiya gəldi ki, bu sümükləri yerindədir, amma nə desə bunun daxil orqanında olacaq. Yəni, oradakı yumşaq olduğuna görə, yumşaq toxumalar, yumşaq, bu görünməyib uzidə. Mən sizə haradasa bir yenə də 10 ilin sözünü danışıram və həqiqətən də uşaq fiziki qüsurlu oldu, bağırsağında defekt oldu. İndi bu ananın özünü özünə təlqini idimi, yoxsa anaya intuitiv olaraq bir his gəlmişdi ki, xəbərdarlıq idimi? Nədir bunun adı? Bir. Adam sağlam olaraq, yəni dünyaya uşaq gətirəcək bir anadır, gedir uziyə. Dünyada olan bütün hamilə qadınlar, qorxur ki, uşağı qüsurlu olar, fiziki çatınmazlıq olar, narahat olar və bundan qorxur. Amma hamı da olmur axı. Doğru, əgər normal uşaq doğulursa, bu yaddan çıxır, gedir. Qüsurlu uşaq doğulursa, biz ona mistik, bu mənə 2 aylığımda əyan olmuşdu, bu bir. İkinci bir məsələ deyim. Bax, başqa bir misal. Elmi izah eləmədiyi bir şey yoxdur. Məsəl üçün, mənim yanıma bir xanım gəlmişdi günlərin bir günü və dedi ki, o yuxuzat problemləri var idi onun və hamilə olduğu üçün mən ona dərman yazmırdım, qərara gəlmişdi ki, biz ona psixoterapiya eləyək. Bir dəfə, məsəl üçün, xanım gəlmişdi yanıma növbəti seansın və dedi ki, bu gecə çox qəribə yuxu görmüşəm. Görmüşəm ki, anam mənim qarnımı açdı və uşağı oradan götürdü, apardı, buzdolabına qoydu. Yəni, soyuducuya buzdolabına qoydu və elə məni sarsıtdı ki, o hadisə ki, uşaq donar, nə olar və mən hələ də o yuxunun təsiri altındayım. Biz onu uzi elədik, ultrasəs müayinəsi. Bir söz nə çıxdı? Uşaq tələf olub içərdi. Uşaq tələf olduğu üçün, içərdə olan biokimya və reaksiyalar dayandığı üçün beynə soyuqluq haqqında informasiya gəlib və bu şəkildə bir yuxu görüb. Ayın oldu mu? Yəni, yenə də ana hissiyatı orada. Yəni, biz, yox, məsəl üçün, ayağında arteriyalar daralır, endarterit deyilər və qan yaxşı işləməyən adamlar yuxuda daim görürlər ki, soyuqlu uşaqlar Antarktidada ayaq yalın gəzirlər. Çünki işləmədiyi üçün soyuqda oranda belə görür və yaxud da ki, osteoxondroz kürəyində osteoxondroz anlamadım görə bilər ki, belində yük daşıyır. Hətta Yaponiyanın Takara Co kompaniyası var. O xüsusi səslər, cürbəcür qoxular, zatlar çıxardaraq insanın yuxusunu senariləşdirə bilir. Mən istəyirəm meşə görüm, yaxud da dəniz görüm, o aparat düzəldibdir və o aparat vasitəsi ilə həmin səslər çıxardır, nə çıxardır və mən yuxuda həmin şeyləri görürəm. Yəni, yuxun senarisi. Demək ki, biz özümüz idarə edirik, öz düşüncələrimizi, yəni yaşantılar... Əslində, bizi beyin idarə edirik. Məntiq, aydındır, təbii ki, beyin də özümüzük. Yəni ki, məntiq bizi idarə edir. Yəni, fövqəladə heç bir his yoxdur. Yoxdur, tamamilə doğrudur. Amma məncə var, razısız, fövqəladə hisslər var.